27 sentyabr anım günü ilə əlaqədar bütün ölkə ərazisində vətən müharibəsi şəhidlərinin xatirəsi yad edilir. Bakıdan gələn görüntülər isə hər kəsin diqqətini çəkib. Belə ki, paytaxtın mərkəzi yollarının birində hərbçilərin əllərində 2-ci Qarabağ müharibəsi şəhidlərinin portretləri ilə düzülüşü həyata keçirilib. Həmin görüntüləri təqdim edirik. Бомбовой дрон летит. А? Бомбовой, говорю, дрон летит, снимает сверху. Где? Вот так, вот так, где-то сверху. Развернется.